İtalya'da koronavirüs kurbanlarının sayısı sutka erzinde yeni rekor kırıb. Büyük Ağız haber verir ki, Milli Müdafiye Xidmətinin başçısı Angio Borelli bildirib. O, qeyd edib ki, bugün ölkədə 793 nəfər COVID-19 infeksiyasının qurbanı olub. Digər ölkələrdə isə bugün toplam 602 nəfər bu virusun qurbanı olub. İtaliyada koronavirus qurbanlarının ümumi sayı 4825 nəfərə çatıb. Ölkə artıq bu göstəriciyə görə dünyada liderdir.